Azərbaycan Xalq Cəbhəsi Partiyası Ali Məclisinin üzvü Sumqayıtda çıxan Yüksəliş naminə qəzetin redaktor müavini Elçin Həsənzadə qarşılaşdığı haqsızlıqlar barəsində çıxarılmış məhkəmə hökmü ilə bağlı Kanal 13-ə danışdı. Elçin Həsənzadənin sözlərinə görə 221-ci maddə ilə, yəni xulqanlıq əməlinə görə itham olunub və bir illik islah işlərinə cəlb edilib. Buna görə də hər ay pul ödəməlidir. Adiyyəti qurumlara müraciət edib, iş istəsə də ona aylıq 125 manat əmək haqqısı olan süpürgəçili işi təklif edilib. Adi təhsilli Elçin də bu işi qəbul etməyib. Həsənzadə qarşılaşdığı haqsızlıqlar barəsində çıxarılmış məhkəmə hökmü ilə bağlı Kanal 13-ə danışdı. Elçin Həsənzadənin sözlərinə görə 221-ci maddə ilə, yəni xulqanlıq əməlinə görə itham olunub və bir illik islah işlərinə cəlb edilib. Buna görə də hər ay pul ödəməlidir. Adiyyəti qurumlara müraciət edib, iş istəsə də ona aylıq 125 manat əmək haqqısı olan süpürgəçili işi təklif edilib. Adi təhsilli Elçin də bu işi qəbul etməyib. 3-4 aydır pulu ödəyə bilmir. Ödəyə bilməsə onu bir illik həbs gözləyir. Bir də ki, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Zadə Elçin, AXCP Ali Məclisinin üzvü, Sumqayıtda nəşr olunan Yüksəliş naminə qəzetinin redaktor müavinəyəm. Yəni, ictimaiyyətə müraciət edib bildirmək istəyirəm ki, yəni hal-hazırda, yəni bir neçə gündən sonra həbs təhlükəm var, həbs olunmaq təhlükəm var. Bununla bağlı istəyirəm ictimaiyyətə müraciət edirəm. Yəni səbəb nədir? Nəyə görə həbs eləmək istəyirsiniz? Səbəb odur ki, mənə qurama ittihamla cinayət işi açılıb, bandit deyil açıb, mütəşəkkil cinayətkarlara qarşı mübarizə edərsə, keçən ildən açıb, yəni ya mən xuliqanlıq eləmişəm, kimisə silah və silah qismində vurmuşam. Bu da məhkəmədə sübut olunmadı, amma ona rəğmən yenə də mənə 221-lə, yəni xuliqanlıq maddəsindən bir il islah işləri verdilər. Bir il islah işləri də artıq 3 aydır qərar qüvvəyə minib, Sumqayıt məhkəmə qərarları icrasında Anar Həsənovdadır. O da hələ ki, yəni 3 aydan da çox keçsə də, yəni qərar icra olunmur. Qərar icra olunmamağın da səbəbi odur ki, mən elə bir şərtlər qoyublar ki, mən elə bir ki, dövlətə işləyib 20% dövlətə vergi verməliyəm. O haradasa işləmək üçün də mən deməli elektron müqavilə bağlamalıyam. Həmin o məni işə götürən adam sahibkarın böyünün ora verməm. Yəni şərtlər o qədər ağırdır ki, mən onunla bağlı heç bir yerdə iş tapa bilmirəm. Mən əmək məşğulluq idarəsinə də müraciət eləmişəm bu işlə bağlı. Onlar da müraciət ediblər. Yəni bu dünənləri mənə məşğulluq idarəsindən zəng edib bildirdilər ki, yəni sənə iş tapmışıq. Mən də sevincə getmişəm ora ki, görəm mənə nə iş tapıblar. Deməli mənə 125 manata küçə süpürmək, yəni işi təşkil eləyiblər və bu işdən imtina eləsəm, yəni məndən deməli həmin o icraçıya məktub yazacaqlar ki, bu adam işdən imtina eləyir. Bilirsiniz, əvvəla mən onu bildirmək istəyirəm ki, 125 manata, onun da 25 manatı mən dövlətə verməliyəm də, 20%-ni dövlətə verin. 100 manatdan mən necə ailə dolandım və necə özüm eləyim. İkinci də ki, axı bu bir təhqirdir. Mən özüm döyüş bölgəsində həkim işləmişəm, Azərbaycanla bağlı yəni hərbiçi olmuşam. Yəni çox xeyirlərim olub da, bu dövlət üçün öz canımdan çıxmasın, qanımdan keçmişəm. Yəni, bunlar məni niyə sındırıb, mənə süpürgəçi işi verir. Yəni, bu dövlətdə iş yoxdur. İkinci də ki, mən iş yeri tapıram. Sadəcə o iş yerlərlə bunlar razılaşmırlar. Və qanunda da belə göstərilib ki, onlar qanunun məsahət düzünü göstəriblər. Qanunda da belə göstərir ki, 3 ay ərzində mənə təşrif olunan işlərdən imtina eləsəm, mən həmin o bir il mənə kəsilən işi cəza çəkmək kimi türmədə çəkməliyəm. Bilirsiniz necədir? Yəni, mən qorxmam türmədən heç bir şeydən. Amma sadəcə məni yandıran odur ki, mən eləmədiyim cinayətə görə 3 ildən yaxındır ki, istintaq gedir də, 1 ildir də məhkəmə paşti davam edir. Yəni, mən eləmədiyim bir cinayətə görə heç bir kəmə əl qaldırmadım, döymədim, heç bir şey, yəni mübahisəm olmadım. Mənə elə bir şey xuliqanlıq maddəsi, mən göz silah və silah qismində kəssizlik və də iş zəlalətindən kimsə vurmuşam. Yəni bu çox ağır bir statiyadır və bununla da bağlı, yəni məqsəd də odur ki, yəni məni demək olar ki, apardığım mübarizədən çəkindirsinlər də. Yəni mən cəhbətçiyəm, həm də müxalif fikirli insanam, jurnalistəm, əsasən də Facebookda və virtual aləmdə yəni çox aktiv hərəkət edirəm. Yəni bunların məqsədi odur ki, məni susdursunlar. Hazırda hakimiyyətin baskılarından biri də odur ki, mənim xarici pasportum yəni müraciət eləsəm də asan xidmətə verilmədi. Yəni səbəb də o gətirirlər ki, mənim üstündə cinayət işi var. Yəni ölkədən çıxışım da qadağa var. Bu da açıq-aşkar görünür ki, mən Azərbaycanda girovluqdayım.